Bugün Apellyasiya Məhkəməsinin hakimi Cəmal Ramazanovun sədrliyi ilə Rusiya vətəndaşı Abbasov Süleyman barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı iddiaya baxılıb. Hakim iddianı təmin etməyərək adı çəkilən şəxsin xəstə olduğu halda həbsdə saxlanılması barədə Səbail rayon məhkəməsinin qərarını qüvvədə saxlayıb. Abbasovun vəkili Elmar Süleymanov bu qərarı qeyri-qanuni adlandırıb və bildirib ki, onun müdafiə etdiyi şəxs ağır xəstəliklərdən əziyyət çəkir və bu barədə ekspertiza rəyi var. Onun sözlərinə görə Abbasovun həyatı təhlükədədir və onun öləcəyi halda buna görə istintak orqanı ilə məhkəmələr məsuliyyət daşıyacaqlar. Süleymanov bu işlə bağlı Avropa İnsan Hakları Məhkəməsinə şikayətin göndəriləcəyini qeyd etdi. Dövlət ittihamçısı hər hansı bir açıqlama vermək istəməyərək məhkəməni tərk etdi. Qeyd edək ki, Elmar Süleymanov və hüquq müdafiəçisi Rəsul Cəfərov bir neçə gün əvvəl mətbuat konferansı keçirərək xəstə halında Abbasov Süleyman barəsində çıxarılmış bu qərarı işgəncə faktı kimi qiymətləndiriblər.